İran-Ermənistan sərhədində yük avtomobilinin əslən azərbaycanlı olan sürücüsü İran vətəndaşı Amid Quluzadə Ermənistan sərhədçiləri tərəfindən qətlə yetirilib. İnsident milli zəmində baş verib. Belə ki, İran-Ermənistan sərhədinin Nurduz sərhəd keçid məntəqəsində Ermənistan sərhədçiləri məntəqədən yalnız erməni əsilli sürücülərin keçidinə icazə verib. Bu isə ərazidə növbə gözləyən azərbaycanlı sürücülərin narazılığı ilə nəticələnib. Mübahisə əlbəyaxa davaya çevrilib. Bu zaman erməni sərhədçilər Amid Quluzadə ağır bədən xəsarətləri yetiriblər. Hadisə yerinə təcili yardım çağırılsa da, həkimlər əraziyə bir neçə saatdan sonra gəliblər. Bu səbəbdən azərbaycanlı sürücü dünyasını dəyişib. Hələlik baş verən hadisə barədə rəsmi açıqlama verilməyib.